Dəyərli dostlar, Xırdalan şəhərinin mərkəzində əsas prospekt yol kənarında yeni tikili hündür mərtəbəli binanın 6-cı mərtəbəsində kupçalı 4 otağa düzəlmə mənzilimiz satışa çıxıb, ipotekaya yararlıdır əziz dostlar, yeni təmirdən çıxıb, əla təmir olunub və təmirdən sonra yaşayış olmayıb. Dəhliz hissədən başladım çəkişə kupçalıdır. Dövlət ipotekasına yararlıdır. Bir daha qeyd edirəm, 2 sürətli lifti və yeraltı dayanacağı var. Burada digər otaq. Burada qonaq otağı əziz dostlar. Qonaq otağının yuxarı hissəsində mətbəxi düzəldilib. Mənzilin baxışı prospektdədir, 6-cı mərtəbədədir. Mənzilin isitmə sistemi kombidir, bütün xətlər çəkilib. Kupçalı ümumi sahəsi 96 kvadrat təşkil edir. Ümumi sanuzeli bütün aksesuarlarla təchiz olunub. Duş kabina üçün yer ayrılıb. Burada isə yataq otağıdır əziz dostlar. Yataq otağından eyvana çıxış var. Təzə bazara, Köhnə bazara, Heydər Parkına çox yaxın bir məsafədədir. Grand Marketin binasında əziz dostlar. Belə deyim, tanınmış bir marketdir. Əsas prospekt yol kənarında. Qiymət qeyd olunacaq yazı bölməsində. Ətraflı nömrə ilə əlaqə saxlayın. Bizim Instagram, TikTok və YouTube səhifəsində daha ətraflı izləyə bilərsiniz.